Atlar insanlara ən sadiq heyvanlardan sayılır. Təsərrüfatçılar bildirir ki, bu nəqliyyat növünün bir sıra üstünlükləri var. Bəs bugün onlara tələbat necədir? Daha ətraflı növbəti materialımızdan biləcəksiniz. Müsahibim Xalid Şah Cabborov 45 ildən çoxdur ki, təsərrüfat işlərini və günlük nəqliyyat tələbatını at vasitəsilə ödəyir. Fermer atların bəzi xüsusiyyətlərinə görə hətta texnikadan daha faydalı olduğunu bildirir. Atdan istifadə etməsi fermeri bir ay ərzində yalnız yanacağa görə sərf olunacaq 100-150 manat əlavə xərcdən azad edir. Maşın xarab olanda, xərc çox lazımdır. Bunun bir atı, arabadır. Araba da yeri gələndə maşından üstün görürəm mən belə kənd yerində. Elə bir vaxt olur ki, maşın gidə bilməyən yerdə at arabası ilə gidib işimizi görürük. Ümumilikdə bu heyvanlara tələbat az olsa da Xaçmaz rayonunda yerləşən bəzi kəndlərdə təsərrüfatçılar bütün işlərini at vasitəsilə görür. Sahələrin şumulamasından tutmuş yükün daşınmasına qədər atlar bütün proseslərdə fermerlərin ən önəmli köməkçisidir. Hal-hazırda bizim rayonda bir neçə kənd var ki, misxiti türkləri yaşayır. Demək olar ki, bütün kənd təsərrüfatı bitkilərini onlarla becərirlər. Kultivasiyasının, şumlanmasının, malalanmasının da bütün işləri hamısı onlarla görürlər. Atlar güc sərf olunan işlərdə istifadə edilməsinə baxmayaraq, həssas və zərif cəhətlər də var. Fermerlərin ən ağır işlərini görmək qabiliyyətində olan bu heyvanlar ən yüngül xəstəliklərə qarşı belə çox dözümsüzdür. Bizim şimal regionuna sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Buyurun Zülfiyə, söz yenidən sizdədir.